Selamun aleyküm əziz dostlar. Müəllimlər günü gəlməmiş artıq görürəm ki, bəzi saytlar, bəzi insanlar paylaşır ki, müəllimlər günü ilə bağlı məktəblərdə rüşvət istəyirlər. Qısaca rüşvət 56 manatdan sonradır, 56 manata qədər hədiyyədir. Digər müəssisələr öz günlərində, belə deyim, məsələn, neftçilər günündə sağ olsunlar, Sokar bütün işçilərinə 500 manat hədiyyə elədi. Düzdür, Sokarın varı idi, elədi, sezonda yox. Allah onlardan razı olsun. Və bu müəllimlər də insandır da. Bu müəllimlərə də əgər hökumət, təhsil nazirliyi, mükafat ayırmırsa, bunu əlimizdən gəlirsə, imkanımız varsa elə özümüz eləyəkdir. Niyə elə hər dəfə müəllim nəsə eləyəndə qırğın düşür, dava düşür ki, müəllim 5 manat istəyir. 5 manat istəyir də. Yenə deyirəm, əgər məcbur eləyirlərsə, bu başqa məsələ, bu cinayət işidir. Yox, əgər normal şəkildə bunu verə biliriksə, verək də, dəstək olaq da biz də müəllimlərə. Sağ olun, minnətdaram.